Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət ediblər. Azərbaycan Respublikasının dövlət himni səslənib. Prezident İlham Əliyev ümummilli lider Heydər Əliyevin məzarı önünə əklil, birinci xanım Mehriban Əliyeva gül dəstəsi qoyublar. Ulu öndərin xatirəsini ehtiramla anıblar. Sonra dövlət başçısı və xanımı görkəmli oftalmoloq alim, akademik Zərifə xanım Əliyevanın xatirəsini ehtiramla anaraq məzar üzərinə gül dəstələri qoyublar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva görkəmli dövlət xadimi Əziz Əliyevin və tanınmış həkim, alim Tamerlan Əliyevin məzarları üzərinə də gül dəstələri düzüblər.